Salam, xoş gördük. Mən Nüfər Həsənova. Deməli, Codera test bankında algoritm bölməsinə aid olan növbəti belə bir suala baxırıq. Sual bu formadadır. N dəyişənin hansı ən kiçik qiymətində algoritmin nəticəsi 81 olacaq? Deməli, N-in minimum qiymətini istəyir. Və mən belə deyək, sizin üçün həm maksimum, həm də minimum qiymətini tapacağam. Deməli, n daxil olmuşdur. N bərabərdir 1, k bərabərdir 0-dır. Və burada k nə qədər ki n-dən böyük deyil. Baxın, yox hissəsinə bu dövrün gövdəsi icra olunacaq, gövdə hissəsi. Əgər k n-dən böyük olarsa, artıq çıxış baş verəcək. Aydındır. Deməli, burada əvvəlcə biz dövrlərin sayını tapaq. Deməli, burada, baxın, dövrü idarə edən m-dir. Deməli, və sonda da m-in qiyməti 81 olur, düzdür? Deməli, buradan tapırıq ki, deməli, 1 vurulsun, 3 üstü k, k-nı belə deyək, k eləməyək, başqa bir t yazaq, dövrün sayını tapırmaq üçün də. 3 üstü t bərabərdir 81. Burada da 3 üstü t bərabərdir 81 nədir? 3 üstü 4. 3-ün qüvvətinə 4 deməkdir. Əsaslar eynidir, qüvvətlər də bərabər olacaq. T bərabərdir 4. Deməli, 4 dəfə dövr icra olunmuşdur. Və biz burada k-nı tapanda, baxın, k-nı tapanda, k-mızın qiyməti, ilk qiyməti 0-dır da. 0 üzərinə gəlsin, 5 vurulsun 4. Deməli, 20 olub k. Eyni tapmalıyıq biz burada. N-dəki n çıxılsın 7 vurulsun 4. Yəni n çıxılsın 28. Və burada k ilə hər dəfə müqayisə olunub. 20 böyükdür. Deməli, n çıx 28. Baxın, 4 dəfədən sonra dövrdən çıxış baş verib də, düzdürmü? Hər hissəsi icra olunub. Ona görə burada, gəlin bunu tapaq. Deməli, burada n-i tapdıqda n kiçikdir. Belə deyək, 28-in üzərinə, daha doğrusu lap ətraflı yazaq. 20 üzərinə gəlsin 28 böyükdür n. Buradan da əlbəttə ki, tərsini yazanda n kiçikdir, 48 olacaq. Yəni 20 ilə 28-i topladıqda 48 olacaq. Və həmçinin biz bunun minimum qiyməti tapmalıyıq. Bu maksimum qiyməti idi. Minimum qiymətini tapdıqda, deməli, bir addım geri gedəcəyik. Bir addım geridə gedəndə, yəni belə deyək də, 3-cü dövrdə, 3 dəfədə 5 vurulsun 3, 15 olacaq. Deməli, 15, burada avtomatik, deməli, bunun, ümumiyyətlə, bu işarənin əksinədir, kiçik bərabərdir də. Deməli, bunun yoxu, k kiçik bərabərdir n olanda, yox hissəsi işləyir də. Ona görə 15 kiçik bərabərdir. N çıxılsın. Baxın, burada da olacaq 3 dəfə 7, 21. 21 olacaq. Və buradan da n böyük bərabərdir 36 olacaq. Deməli, bizim qiymətimiz 36 kiçik bərabərdir n, kiçikdir 48. Deməli, burada minimum qiymət olacaq 36, yəni A bəndi. Əgər bizdən maksimum qiymətini istəsəydi, maksimum qiymətdə 47 olacaqdı. Çünki burada 48 daxil deyil. Belə. Sualla bağlı nəsə, belə deyək də, izahla bağlı bir sualınız olsa, rəy bölməsinə qeyd edə bilərsiniz, cavablandıracağım. Həmçinin dərslərlə bağlı irad və təkliflərinizi qeyd edə bilərsiniz, dəyərləndirəcəm. Və dövlət qulluğu və abituriyent hazırlığı ilə bağlı ətraflı məlumat əldə etmək istəsəz, deməli, 050 515 73 66 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm.